Fevralın 12-sində Azərbaycan Respublikasının Hərbi Prokurorluğunun, Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertizası və Patoloji Anatomiya Birliyinin nümayəndələrinin iştirakı, Beynəlxalq Qırmızı Xaç Komitəsinin vasitəçiliyi ilə əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası tərəfindən həyata keçirilən tədbirlər nəticəsində 1-ci Qarabağ müharibəsi zamanı itkin düşən Azərbaycan Respublikasının vətəndaşlarına aid olduğu güman edilən 7 meyitin qalıqlarını erməni tərəfi Şuşa şəhərinin yaxınlığında təhvil verib. Beynəlxalq Qızıl Xaç Komitəsi 1990-cı illərdəki döyüşlər zamanı həlak olan bir neçə şəxsin qalıqlarının Azərbaycan tərəfinə təhvil verilməsi əməliyyatında iştirak etmişdir. Beynəlxalq Qızıl Xaç Komitəsi Dağlıq Qarabağ münaqişəsi ilə əlaqədar itkin düşmüş şəxslərin taleyinin aydınlaşdırılması üçün münaqişə tərəflərinin müvafiq orqanlarına dəstək verməyə hazırdır. Xatırladım ki, bu münaqişə nəticəsində 1990-cı illərdən bəri bölgədə 4500-dən çox insan itkindir hələ də. Hazırda həmin meyitlərin qalıqlarının eyniləşdirilməsi məqsədi ilə aparılan təxirəsalınmaz zəruri prosedurlar bitdikdən sonra meyitlər ailə üzvlərinə veriləcək. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası tərəfindən Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi nəticəsində Azərbaycan Respublikasının itkin düşən digər vətəndaşlarının sonrakı talelərinə aidınlıq gətirilməsi istiqamətində aidiyyəti dövlət qurumları və beynəlxalq təşkilatlarla birgə müvafiq tədbirlər görülür.